Ölkəmizdə həyata keçirilən sosial-iqtisadi inkişaf strategiyasının prioritet istiqamətlərindən biri də məhz yol infrastrukturunun yenidən qurulmasıdır. Regionların sosial-iqtisadi inkişafı ilə bağlı qəbul edilən dövlət proqramları çərçivəsində Respublikanın bütün bölgələrində yeni yollar çəkilib və ya yenidən qurulub. Çoxlu sayda körpülər, yol qovşaqları tikilib, infrastruktur daha da yaxşılaşdırılıb. Sumqayıt şəhərində də yol nəqliyyat sisteminin inkişafı diqqət mərkəzində saxlanılır. Niyazi küçəsində görülən işlər buna bariz nümunədir. Ərazidə xeyli sayda texnika və canlı qüvvə çalışır. Uzunluğu 2 kilometrə yaxın olan yola 40.000 kvadrat metrə qədər asfalt örtüyü vurulur. Adı çəkilən yolda işlər texnoloji ardıcılığa riayət olunmaqla aparılır. Bildirək ki, yol asfaltın döşənməsi buradan hərəkət edən avtomobillərin rahatlığını təmin edəcək.